Görüş ayağım. Kim köçüb, kim qalıb qızıl kilsədə? Soruşuq şimdidən, soruş ayağım. Qara qaya bircə çöp verməz bada. Keçəl təpə könül açmaz heç yada. Azalıb var devlət eldə obada. Boş qalıb çəmən, çöl, görüş ayağım. Əyri qarı saf dərəni qaralıb. Babalardan, bahtaxlıdan yurt qalıb. Gülayatın ürəyinə xal salıb. Sənin üzvündəki qırış ayağına, sənin üzvündəki qırış ayağına.